Belçikanın paytaxtı Brüssel şəhərində yaşayan bir grup Azərbaycanlı bir neçə gün əvvəl ermənilər tərəfindən döyülmüş həmvətənimizə dəstək məqsədi ilə toplaşıblar. Reportun məlumatına görə bu zaman Belçika polisi soydaşlarımızı saxlayıb. Buna səbəb isə Berlində yaşayan Cəmal Əli adlı Azərbaycanlının polisə zəng edərək həmvətənlərimizin ora güya terror aktı törətmək məqsədi ilə yığışdığını deməsi olub. Qeyd edək ki, Cəmal Əli əvvəllər Meydan TV-nin əməkdaşı olub.